Səid ibn Abdullah Hənəfi gəldi, dayandı İmam Hüseynin qabağında. Dedi, mənim bir dənə imtiyazım var. Deyirsiniz, nə oldu hacı biz? Bu deyir, mənim imtiyazım var, amma səbirli ol. Gör nə deyəcək axırda. Mənim bir dənə imtiyazım var. Səid, imtiyazın nədir? Bu kimə deyir? İmam Hüseynə. Səid, bəli, imtiyazın nədir? Ağa, mən bu dəqiqəyə qədər, bura çatana qədər, bura yetişmək üçün, sənin yanında olmaq üçün 1200 fərsəx yol qət eləmişəm. 1200 fərsəx neçə min kilometrdir? Neçə min kilometrdir? Yaxşı, mən bu qədər yollar gəlmişəm. Neynəmsən? Üz dinəmişdi. Küfədən gəlmişdi Məkkəyə ki, xəbər versin İmam Hüseynə ki, Küfəllər səni istəyir. İmam Hüseyn Müslümlə bunu qoşmuşdu, demişdi, get gör vəziyyət necədir. Bu təzdən qayıtmışdı Küfəyə Müslümlə. Müslüm vəziyyəti görəndən sonra təzdən məktubları yığır, daha doğrusu təzdən bir dənə məktub yazır, verir bu şəxsə, deyir, get təzdən bunu çatdır kimə? Get bu sözlərimi çatdır İmam Hüseynə. Bu təzdən qayıdır, hara? Məktubları gətirir, belə ki, daha doğrusu Müslümün sözünü xəbər gətirir 3-cü dəfə İmam Hüseynə. Sonra İmam Hüseynlə birlikdə təzdən gəlir hara? Kərbəlaya. 4 dəfə get gəl. Bu 1200 fərsəxdir. Dedi, ağa, bunu burada heç kəs eləməyib. Gör nə qəşəngdə danışır. Bax, burada heç bir səhabə bura yetişmək üçün bu 1200 fərsəxi qət eləməyib. Bu mənim imtiyazımdır. Amma bunu deyir, başqa söz desin. Axır sözü budur. Ağacan, deyir, hə. Mən səndən bir dənə mükafat istəyirəm. Deyir, nə istəyirsən? Bu imtiyazım var, hə, var. Nə istəyirsən? Deyir, mükafat budur ki, istəyirəm bu Kərbəla çölündə sənin sipərin olum. Sipər nədir? Qalxan. Diyanım sənin yanında səni qoruyum. Sən hara getdin, bu neçə gündə sənin yanında qalım. Belə yazırlar. Fəmə zalə yəminən və la şimalən illə qamə beynə yədəyil Hüseyn. Hüseyn sağa gedirdi, onun yanındadır. Sola gedirdi, onun yanındadır. Sağında dururdu, solunda dururdu. Pərvanə kimi fırlanırdı. Axırda iş o yerə çatdı ki, Hüseyn namaz qılmalı. Dedi, ağlar mən deyəm sənin yanında. Sən namaz qılasan rahat, mən səni qoruyum. Sipərin deyiləm. Hüseyn namaz qılsın, mən o sipəri dayana bilərsin. Ondan sonra ki, bilirsiniz, namaz başladı, cəmaat namaz qılınmağa. Düz İmam Hüseynin yanında bu dayanmışdı, Səid. Belə neçə nəfər dayanıb, Muxtarnamə filmində də var. O dayanan İmam Hüseynlə yanbayan Səiddir. Onlar ox atanda oxlar buna batırdı. 13 dənə ox batdı buna. İmam Hüseyn deyəndə Əssəlamu aleykum, rəhmətullah və bərəkatuh. Bu yıxıldı, başı düşdü İmam Hüseynin dizlərinin üstünə. İmam Hüseynin dizinin üstündə gözünü açdı, İmam Hüseynə bir kəlmə dedi. Əvəfeytu yəbnə Rasuləllah. Peyğəmbər balası, vəfalı oldun. Dedi, vəfeyt, vəfalı oldun.